13 yaşından yorğunam. Bu cümlə qərbin mətbuat gündəmində dolanır. Xroniki yorğunluqdan əziyyət çəkən Maeve Budby O'Neill çarəsiz olduğunu və artıq xəstəliyinə çarə tapılmasını istəyir. Onun başlatdığı sosial kampaniyaya bir çox bu sindromdan əziyyət çəkən insanlar qoşulub. Xroniki yorğunluq sindromu ilk dəfə 1984-cü ildə həkim Paul Cheney tərəfindən təsvir edilib. Bu xəstəlik cavan ali təhsilli adamlar arasında geniş yayıldığı üçün ona bəzən məcazi mənada cavan kariyeristlərin qripi də adlandırırlar. Amerika Birləşmiş Ştatlarında aparılan araşdırmalara əsasən ölkədə 10 milyonadək insan bu sindromdan əziyyət çəkir. Psixoterapevtlərin fikrincə, əgər insan gün ərzində işi 10 saatdan çox fikirləşirsə, bu artıq xroniki yorğunluq sindromudur. Bəzən bu adamlar tənbəllikdə ittiham olunsa da, hansısa işə görə bilməməklərinin səbəbi fiziki güclərinin yoxluğundan irəli gəlir. Sübut edilib. Maeve və tərəfdarları xroniki yorğunluq sindromu üçün araşdırmalara başlanılsın deyə büdcə ayrılmağını tələb edir. Acımdan ölürəm, yemək yeməyə halım olmur. Biz yaşamırıq və bu xəstəliyin çarəsinin tapılmağını tələb edirik deyə Budby O'Neill etirazlarında bildirib.